Qarabağ və Şərqi Zəngəzur iqtisadi rayonları ərazisində dövlətimizin başçısının tapşırığı ilə icra olunan mühüm yol infrastrukturu layihələrindən biri də Laçın şəhərinə daxil olmadan yeni avtomobil yolunun tikintisidir. Azərbaycan Avtomobil Yolları Dövlət Agentliyi tərəfindən aparılan tikinti işləri artıq yekunlaşıb. Avtomobil yolunun tikintisi zamanı 7,3 milyon kub metr həcmdə qazma tökmə işləri, 1,3 milyon kub metr həcmində qaya partlatma işləri yerinə yetirilib. Yeni yol yatağı və yol əsası inşa edilib. Çətin relyefə malik olan ərazidən keçən yol boyunca layihəyə uyğun müxtəlif süni qurğuların tikintisi icra olunub. Belə ki, zəruri yerlərdə beton küvetlər tikilib, 17 yerdə müxtəlif diametrli dairəvi su ötürücü boru, 36 yerdə müxtəlif diametrli plastik boru quraşdırılıb, uzunluğu 149,5 metr, eni 13,5 metr təşkil edən 4 aşırımlı avtomobil körpüsü inşa edilib. Daha sonra inşaat norma və qaydalarına uyğun olaraq yol gemi inşa edilib, asfalt beton örtüyü döşənib, yol çinləri bərk edilib. Layihənin sonuncu mərhələsində yola üfüqi nişanlama xətləri çəkilib, zəruri yerlərdə yol nişanları və mühafizə səddi quraşdırılıb. Bütün inşaat işləri tərtib olmuş qrafika uyğun və texnoloji ardıcılığa riayət olunmaqla həyata keçirilib. Qeyd edək ki, Laçın şəhərinə daxil olmadan yeni avtomobil yolunun tikintisinə 2021-ci ilin iyul ayında başlanılıb. Yolun ümumi uzunluğu 32 km təşkil edir və 3-cü texniki dərəcəyə uyğun inşa edilib. Yoxuşlarda 3, digər hissələrdə 2 hərəkət zolaqlı olan yolun layihə üzrə hərəkət hissəsinin eni 7-10,5 metr, torpaq yatağının eni 12-15 metr, çin hissələrin eni isə 2,5 metr təşkil edir. Bütün yollar Qarabağa aparır.